Qarabağda müvəqqəti yerləşdirilən Rusiya sülh məramallarının fəaliyyəti sülh məramallığının beynəlxalq standartları çərçivəsinə uyğun gəlmir. Paralel olaraq Rusiya sülh məramallarının fəaliyyəti həmçinin Rusiya ilə Azərbaycan arasında ikili münasibətin, iki dövlət arasındakı münasibətlərin səviyyəsinə də uyğun deyil. Siyasi şərhçi Yegəni Hacıyevanın fikrincə birmənalı olaraq sülh məramallar müvəqqəti yerləşdiyi ərazilərdə məhz Erməni terrorçularının müdafiəçisi mövqeyində çıxış edirlər. Erməni məramları Qarabağ-a məs 4-cü bənddə, yəni üçtərəfli razılaşmanın, yəni o razılaşma ki, onun əsasında bir gecənin içində Qarabağ-a onlar yerləşiblər. O razılaşmanın 4-cü bəndinə görə məs Qarabağdan erməni terrorçularının, erməni yaraqlarının, erməni hərbiçlərinin çıxması ilə ordu birləşmələrinin çıxması ilə parallel yerləşməliydilər. Yəni birincilər çıxdıqdan sonra Rusiya sünməramları ora yerləşməliydilər. Amma ilk gündən nə bu bəndi yerinə yetirmədilər, nə də daha sonraki müddətdə isə bu bəndin yerinə yetirilməsi istiqamətində bəhanələr gətirdilər. Sonrakı müddətdə isə yəni artıq 1 il yarımdan çoxdur ki, bizə aydındır ki, Qarabağdakı Rusiya sülh məramlarının fəaliyyəti bir mənalı olaraq bu yaraqların müdafiəsi qismində qurulubdu və onların işi ancaq bu yaraqları orada genişləndirmək, onları inkişaf etdirmək, onların genişlənməsi üçün şərait formalaşdırmaq və s. Ümumiyyətlə məs Laçın belədəki yolunun bağlanmasının əsas səbəblərindən biri də resursların qırıqanını tələbasına kənarda həm də bölgənin istər vətəndaşını, istər Azərbaycan vətəndaşını, yəni istər etnik erməni, istər azərbaycanlı vətəndaşların təhlükəsizliyi, nəticə itibari ilə bölgənin təhlükəsizliyi və deməli həm də regionun pağib konfektə olduğu üçün Cənubi Qafqaz regionunun təhlükəsizliyini hədə altına alırdı. Laçın yolunun bağlanması ilə Azərbaycan üzərinə məs Ermənistanın gəldiyi bu dezinformatsiya və manipulyasiya əməliyyatları ki, qlobal səviyyədə erməni lobisi həyata keçirirdi. Bunun hərəkət verici qüvvəsi də məs Rusiya sülh məramlarının fəaliyyəti oldu. Çünki ilk gündən Rusiya sülh məramları yolu bağladılar və bunun üzərindən bütün dünyada geniş şəbəkələşmiş Ümmi Ermənə lobbi qrupu media qrupu, siyasi qrupu, onlar belə hərəkət təşkilatlardakı təmsilçiləri və s. belə bir dezinformasiya kampaniyası başladılar. Sonrakı mərhələlərdə də biz gördük ki, onlar Qarabağdakı erməni yaralılarına silahların daşınmasında birinci subliminal iştirakçılıqlar, bu deməkdir ki, onlar görməməzlikdən gəlirlər. Yəni gedin daşın, bizi görməmişik kimi bir nəticəyə etibar edir. Daha sonrakı mərhələlərdə aydın oldu ki, Onlar həm də bunda iştirak edirlər. İndi isə həm də o da aydın olur ki, Rusiya sülməranları həm də bu silahların daha rahat, daha gözən kənar, yəni izlənmədən daşınması üçün, həm də yol çəkilməsində iştirak edirlər. Ən azından o texnikalar, hansılar ki, o texnikalar gətirilib, onlar məs Rusiya sülməranlarının texnikasıdır. Və orada iştirakdə Rusiya sülməranlarının özü də iştirak edir. Bu son 2 il Yəni ən azından 3 tərəfli razılığımın imzalamasından sonraki vaxtda Azərbaycan əlehinə elə Qarabağda keçirilən etiraz aksiyalarının böyük əksəriyyətində də elə sülh məramları da iştirak eləyib və sərbi ilaxır. Yəni biliniz kimi Rusiya Ukraynada batığı bataqlıqdan dərk çıxarmayaraq həm də Qarabağda özünü batırmaq istəyir və o yüzdən də biz bunu izləməkdəyik. Azərbaycan tərəfi də qədidir ki Bizim ə, konkret olaraq istər yolun şəffaflığı ilə bağlı, istər digər yollarla bağlı, istər Qarabağın özü ilə bağlı, konkret bizim konstitusiyanın tələb etdiyi şərtlər altında siyasətimiz var və bu siyasətə həyata keçirməlidir və biz bu siyasəti həyata keçirməkdə məqsədliyik. Rusiya sülmərəmləri də burada heç nə edə bilməyəcəklər.